güzeldir Qarabağın kızları Ot salır yüreklere Her bakanda gözleri El bilir ki güzeldir Qarabağın kızları Ot salır yüreklere Her bakanda gözleri Şirin olur sözleri Güle benzer yüzleri Ne güzeldir Ne qəşəngdir Qarabağın kızları Ne güzeldir Ne qəşəngdir Qarabağın kızları Ağ qızıldan tayalar Səhnətidir onların Tamaşalar mayalar Şöhrətidir onların Ağ qızıldan tayalar Səhnətidir onların Tamaşalar mayalar Şöhrətidir onların Şirin olur sözləri Gülə bənzər üzləri Nə gözəldir Nə qəşəkdir Qarabağın qızları Nə gözəldir Nə qəşəkdir Qarabağın qızları Hünər vaxtı gələndə Bir yüzə bərabər Məhəbbət də vəfalı İşdə dilli dilavər Hünər vaxtı gələndə İşte dilli dilaver, dilaver. Şirin olur sözleri, güle benzer yüzleri. Ne güzeldir, ne qəşəkdir Qarabağın kızları. Ah ne güzeldir, ne qəşəkdir Qarabağın kızları. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Kanalının birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişində xoş görürük sizləri. Bugünkü verilişimiz Respublikanın xalq artisti Profesor mərhum Mobil Əhmədov vasitə olunub. Bugün mənə bu verilişi aparmaq həm böyük bir məsuliyyət tələb edir və böyük bir şərəfdir. Əvvəl ona görə ki, bugün bu tarixi səhnədə zamanında ustadım Mobil Əhmədov məni bura işə düzəltdi. Və bugün əldə etdiyim hər zaman bunu qeyd edirəm. Bütün nailiyyətlərimə görə ustadım Mobil Əhmədova borcluyam. Və bugün mənə Mobil Əhmədovdan danışmaq bir daha dediyim kimi çox böyük məsuliyyətlidir. Mən istərdim ilk olaraq sizə qonaqlarımızı təqdim edib. Sənətinə çox böyük pərəstiş etdiyim canlı klassik Respublikanın xalq artisti Hürmətli Flora xanım Kərimov və mobil müəllimin yeganə qızı Nigar xanım Əhmədova. Respublikanın əməkdar artisti, akademik musiqili teatrının aktyoru Hürmətli Çingiz Əhmədov. Mobil müəllim hər bir onu yaxından tanıyan insanların qəlbində Flora xanım çox belə nikbin, pozitiv bir insan kimi qalırdı. Bu teatra fəaliyyəti 1961-ci ildən başlayıb. Amma mən bilirəm ki, daha öncəki illərdə sizin tanışdığınız olundan, yəni ilk tanışdığınız Təbii ki, tamaşaçılarımız üçün çox maraqlıdır. Mən istərdim bu barədə siz ətraflı özünüz danışasınız. Buyurun. Elə insanlar var ki, nümunə olurlar. Elə insanlar var ki, onun sözünün dalınca gedirsən, səsinin dalınca gedirsən, adının dalınca gedirsən və onun o səviyyəsi, doğrusu mən hər dəfə məni tərifləyəndə elə bir istedadlar, fövqəladə bir istedadlar. Mən özümü bir təyyar hiss edirəm. Mən həmişə deyirəm, heç vaxt mən o ustadların sırasında ola bilmərəm. Çünki artıq onlar sıraların doldurublar. Bizlər sonra gəlirik. Və ikinci sıra, üçüncü sıra. Kimin indi bəxti hansı sıraya düşürsə. Ancaq önümüzdə Sənətin bayraqları gedir. Mobil müəllim elə insanlardan biri idi. Və əgər sənət
şəxsiyyətlə vəhdat olursa, onda doğrudan da bu millət xoşbaxt millətdir. Biri var sənətkar haqqında danışasan, onun sənəti haqqında danışasan, ancaq haradasa ürəyində bir niskil ola ki, insan kimi belə bir düşünürəm ki, mən hissiyatımı sizə anlada bilirəm. Bəli, bəli, olur. Haradasa niskil var ki, nə oladı? Yaxşı insan da olsaydı. Ancaq mobil müəllimin, Allah o dünyasını versin. Amin. Mən inanıram ki, o cənnətdədir və inanıram ki, bu saat oradan bizi alqışlayır da, salam göndərir də. Haradasa təşəkkürü də var ki, sizin mənə olan, yəni aramızda ağır, az məsafə var. Ömür bir anlıq, bir saniyəlik ola bilər. O məsafəni bəlkə də illərlə keçmək lazımdır. Həmi insanlıqda, həmi sənətində, həmi varlığında. Məni tərifləyəndə elə bir ustadlarından özümü heç vaxt bir sırada qoya bilmirəm. Biraz, biraz yox, çox utanıram. Bu sizin təvazükarlığınızdan elə gəlir. Yox, oğul, yox. Siz bu düşüncədir. Düşüncənizdir, təfəkkürünüzdür, bəli. Bu hissiyyatdır. Bəli. Və bu anlayışdır. Bu obyektiv bir münasibətdir. Bəli. Əgər dünənin ustadına hörmət eləmirsənsə, bugün özünü, o ustadın hətta xatirəsini özündən uzaq tutub, bugün mənəm deyirsənsə, o adam tükənir. Çünki sabah onun haqqında, bax, belə düşünəcəklər. Yaxşı ki, oxuyan idi. Bəs insanlığı. Ancaq bu bir, mən həmişə deyirəm ki, Allah insanı yaradanda artıq düşünüb yaradır. Kimisə sevir, kimisə bütöv yaradır. Kimisə elə yaradır və onu görmür. Onun həyatında əli yoxdur, iştirak eləmir. Yaradanın sevimli bəndəsi olmaq, o da bir naxışdır. Bəli. Mobil müəllim yaradanın sevimli bəndəsi idi.
Azərbaycan televiziyasında o vaxtı siz salist çalışdığınız müddət ərzində Mobil müəllim həmişə xatirələrində danışardı ki, sizinlə vaxtaşırı Estrada Simfonik Orkestrində görüşərdi, bəli, Simfonik Orkestrində görüşərdi və onun da xatirələrində hər zaman sizdən biz söhbət eləyəndə, çünki bu vaxtaşırı olaraq biz danışırdıq müxtəlif Azərbaycan bəstəkarları haqqında, ifaçıları haqqında və yaxud efirdə görəndə danışırdı. Və mən bilirəm ki, uzun illər siz də, yəni müxtəlif illərdə onun burada tamaşalarına, ifalarına siz seyr eləmişsiniz. Və o tamaşalar hamısı bəzən yadınıza düşəndə bilirəm ki, sizi gəncliyinizə qaytarır. Yəni o ənənələr, Bakının o köhnə ənənələri. Ondan başqa, onun simasında keçmişimizə bir həsət var idi. Bəli, bəli. Yaşına baxmayaraq. Bəli, o pozitivliyi. Bir həsəd və bir bilirsiniz nostalji, yəni artıq itirdik o illəri. Bəli. Ancaq mən mobil müəllimi burada görmüşəm və düşünürdüm ki, o illəri itirdiksə mobil var, müəllim var. Bəli. Onun məktəbi var, onun bəli, mədəniyyəti var. Bəli. Hər şeydə ona oxşamaq artıq özü bir naxışdır. Gözəl qələmi də var idi. Bəli, bəli, rəssamımız var. Aşənə qurban olum, şarjımı çəkdi. Çəkirdi, mən də çəkirdim. Profil. Aşənə qurban olum. Mən heç eləyəm, getdim ondan sonra güzgüyə baxdım, baxdım. Bir də ki, o çəkən profili oğul. O çəkən profili güzgünün qabağında... Belə, dadaş bala təsvir elə. O söz yadına. Təsviri. Amma Allah, indi durmuşum qızım. Düşünürəm ki, küsüyüm, küsmüyüm. Bu mənəm, mən döyürüm. Mən döyürüydüm. Ancaq indi düşünürəm, küsüm ondan, küsmüyüm. Mənim nə ixtiyarım var ondan ki? Və gözəl sözlərlə o qədər əzizlədim o şəkili ki, ramkada da özdə. Və onun oğul danışıq tembri də gözəl idi, mərhəm idi. Müğənnilər var oxumaq səsi ilə, danışıq səsi bir tutmur. Ancaq mobil müəllim ağzını açəndə elə bir oxumaq səsinin tembri qızım danışıq səsinə eynidir. 1999-cu ildə məni teatra gətirdi. Onda qabaqları mən burada çalışırdım, sonra opera teatrına getdim. O günlərin bir günü Çingiz müəllim dedi ki, əgər istəyirsən ki, uzun ömürlü ifaçı olasan, bu tutalım, hansı pozisiyada danışırsansa, o pozisiyada da oxu. Hansı pozisiyada oxuyursansa, tamaşa vaxtı, o pozisiyada da danış. Onda dedi, sənin səsin hər zaman formada qalacaq. Nigar xanım, siz mobil müəllimin yeganə qızısınız və hər zaman mobil müəllim sizi qəlbində onun məhəbbətlə sizə yanaşırdı, hər zaman sizi sevirdi. Onun hər zaman dilindən Nigar xanım düşmürdü. Nikat girdi. Bəli, o necə ailəsinə bağlı idi, o iki nəvəsinə bağlı idi. Təbii ki, mobil müəllimi bir daha deyirəm, yaxından tanıyan insanlar onun pozitivliyindən danışır, onun nikbin ruhundan danışır. Hətta onu qeyd edim ki, bu səhnədə onun 70 illik yubileyi keçirilən zaman onun o ifası, canlı ifası, yəni indiyə qədər onu tanıyan insanlar, o yubileyə baxan insanlar ondan danışılır. Amma sizin atanız kimi sizin qəlbinizdə əbədi olaraq o bir başqa bir mobil Əhmədovdur ki, hansı ki onu biz bilmirik. O evdə olan mobil Əhmədovdur. Buyurun Nigar xanım. Mən ilk öncə sizə Ramil müəllim öz təşəkkürümü bildirirəm. Sağ olun. Bu müəllif proqramınızı mənim atamın əziz xatirəsinə həsr etdiyiniz üçün. Hər bir evlada onun valideynindən danışmaq çox çətindir. Çünki hər evlad üçün onun valideyni çox əziz və özəldir. Mənim atam siz bayağı qeyd etdiniz ki, çox pozitiv, çox mülayim, qayğıkeş, gözəl bir baba, bir ata idi. O diqqətçil, çox zarafatçıl, mülayim. Biz ailə üzvləri hamımız onun diqqəti ilə əhatə olunmuşduq. O bizim üçün əsl dost idi. Ailədə əsl dost idi. Bəli. Həmişə yadımdadır o məşqlərdən, teatrdan tez
evə tələsirdi. Bu ondan xəbər verir ki, evdə hər hansısa bir yaradıcı insanın əgər qayğı ilə dediyiniz kimi əhatə olunursa, o hər zaman evə getmək istəyir. Bu çox böyük faktordur. Çünki mütləq gərəkdir ki, yaradıcı insanın evdə bütün o məsələlər problem olmasın. O qayğılar düzdür. Qayğılarla əhatə olunmaq yaxşıdır. Çünki insan həyatda mübarizdir. Amma evə gələndə o pozitiv enerjini sizdən alması, nəvələrindən alması ona yaşamağa, yaratmağa daha da güc verir. Bir də bu xüsusiyyətlər onun ən öndə olan xüsusiyyətlərdən biri idi. Ki o qayğı keş, diqqətli, hamımıza diqqət yetirirdi. Bəli. Bu öndə olan xüsusiyyətlər bir də xasiyyətlərdən biri idi. Və bir də Nigar xan bilirəm ki, indi bayaqları Flora xanım da onu qeyd elədi. Təbii ki, bəzi tamaşaçılar da bilir ki, onun gözəl rəssamlıq qabiliyyəti var. Çünki Əzim Əzimzadəni bitirmişdi zamanında. Və mənim yadımdadır ki, onun 400-dən çox kitabları var idi, rəsim kitabları var idi. Yəni... Yo, bizim onun şəxsi kitabxanası 1000 kitab təşkil edir. Ay, çox unikal bir kitabxanası var. O kitabları da mən qoruyub saxlayıram, çünki özünün vəsiyyəti var idi ki, sən mənim kitablarım, bir də çəkdiyim rəsimləri çox xahiş edirəm, saxla ginən. Bəli. Və mən onun bu istəyini, bu... Bəli. Vəsiyyətini hər zaman əməl edirsiniz. Əməl edirəm. Bəli. Bu il Mobil Əhmədovun 90 illik yubileyidir və sadəcə olaraq pandemi ilə əlaqədar olaraq onun yubileyi geniş miqyasda təbii ki qeyd olunmur. İnşallah pandemiyadan sonraki dönəmdə biz onun 90 illik yubileyini inşallah düşünürəm ki, sizin yüksək səviyyədə. Sizin tələbəsi olan bəli, bəli. Mütləq bunu eləməlidir. Mütləq eləyəcək. O gəncəni çox sevirdi Flora xanım. Mən bilir, yəni bunun şahidiyəm. Qardaşı rəhmətli mərhum Bəşir mənim orada qalır. O hər zaman avqust ayında ümumiyyətlə bütövlüklə Gəncədə olardı və Gəncədə onların emlatxanası var idi, hansı ki orada çəkirdi, Göygölü çəkirdi, Nizamini çəkirdi. Yəni o xatirələr hamısı mənim yaddaşımdadır və bilirəm ki bu yaxınlarda sentyabr ayının 10-u tarixində, məhz onun doğum günündə Gəncədə onun 90 illi ilə əlaqədar olaraq bir tədbir keçirdi. Mən istərdim ki, bu barədə siz ətraflı özünüz deyəsiniz. Buyurun. Bəli, sentyabr ayının 10-unda doğma Gəncə şəhərində, Gəncə Regional Mədəniyyət Mərkəzində onların təşəbbüsü ilə və təşkilatçılığı ilə Məhsəti Gəncəvi Mərkəzinin önündə, açıq havada, onun 90 illiyinə həsr olmuş çox gözəl bir tədbir keçdi. Akademik, gözəl belə bir tədbir. Özünüz də iştirak edirsiniz. Mən iştirak etdim. Çox gözəl akademik bir tədbir keçdi. Tədbirdə Gəncə Şəhər İcra Hakimiyyətinin rəsmləri, şəhərin ziyalıları, sənət adamları, atamın dostları, mənim müəllimlərim, ailə üzvləri biz hamımız iştirak etdik. Bu tədbirdə bir sıra sənət adamları onun vaxtı ilə oxuduğu repertuardan mahnılar səsləndirdilər. Gəncə Dövlət Dram Teatrının aktyorları Durna tamaşasından bir parça ifa etdilər. Nə gözəl. Teatr şunas tənqidçi Anar Bürcəliyevin çıxışını biz izlədik. Yubiley çərçivəsində bir sıra tədbirlər nəzərdə tutulub. İnşallah. 1961-ci ildə Çingiz müəllim, Mobil müəllim bura, yəni məhz sənət ocağına gəlməmişdən öncə o Azərbaycan televiziyasının xor kollektivində solist kimi çalışırdı və günlərin bir günü mərhum Süleyman Ələsgərovun Küsmərəm mahnı romansını, sözləri Mikail Müşfiqə, bəli. O vaxtlar da Cahangir Cahangirov xorun rəhbəri idi. Məhz Mobil müəllimin ifasında Süleyman müəllim o Küsmərəm mahnı romansını dinləyir və onu məhz bu teatra dəvət edir solist kimi. Mən istərdim ki, verişimizin bu məqamında məhz Süleyman Ələsgərovun Küsmərəm mahnı romansını birlikdə dinləyək. İzləyək. Məşirin ləhcəli bir bülbüləm ki Mən şirin ləhcəli bir bülbüləm ki Güllərdə hən küsərəm, səndən küsmərəm Güllərdə hən küsərəm, səndən küsmərəm
senden küsmerem. Ellerden küsem de senden küsmerem. Değerler sayadılı, dil içinde bize değerler sayadılı. Terlam avcı suyam, ruhum kanadlı. Terlam avcı suyam, İlham perisinin açtığı tatlı gülüm. İlham perisinin açtığı tatlı yar. Dillerden küsem de senden küsmerem. Dillerden küsem Hər zaman mərhum ustadım Mobil Əhmədov, mən yadımdadır ki, sizinlə nə qədər sizi indi istəməsini çox istəyirdi. Və hətta mən bilirəm ki, siz gənci illərindən ona bağlılığınız olub. Hələ iki dəfə mənə bir bəladan qutarıb. Ətraflı özünüz danışın, buyurun çünki. Mən çox şadam ki, bu günləri bizim dəyəri sənətkarımız Flora xanımdan üz-üzə eləşmişəm. Nigarla, eyni zamanda onun evladı ilə. Elə səylə, mən çox sağ olun, çox şadam, yəni bizim izləyən insanları salam deyirəm. Təbii ki, bu günləri böyük sənətkar haqqında, Mobil Əhmədov haqqında danışırıq. Mən oğlu kimi baxırdım mənə hər zaman, Əhmədov deyirdi, Əhmədovlarıq biz. 77-ci ildən bir televiziyadan mən onu tanımışam, Sovet dönəmində. 72-ci illərdən mən artıq Süleyman Ələsgərovla, Hüseyin Ağa Sadıqovla, Pir Babanın nağılları, Uçsuz Baba. O illərdən mən belə-belə gəldim yəni səhnəyə və 77-ci ildə artıq Mobil müəllimi tanıdım. Anatollu Qəniyev idi, Allah rəhmət eləsin, Dadaş Kazımov idi və Axşın Səfərov. Onlar hər zaman bir yerdə əyləşirdilər və mənə də dəvət edirdilər. O illərdən onu artıq tanıdım. Sonra belə oldu ki, Allah qəni-qəni rəhmət eləsin, Ofeli Məmmədzadə bir gün səhər görüşdənə çəkildik. Mənə qeyd etdi ki, boşsan, dedim ki, hə, Ofeli xanım, dedi, bir dənə məni şəhərə apar da. Dedi, mən aparım da. Şəhərə getirəndə bunu getirdim teatrın qabağına ilə, Muska Media. Dedi, burada saxla maşını, 5 dəqiq qalxaq mənə teatra. Mən qalxdım ki, neçənci ildir Çingiz Məlim? 84-ün əvvəlləri idi. Qalxdıq, düz birbaşı Bala Qasımov idi, onda direktor. Dedi ki, gəl bura mənə bir dəqiqə. Dedi ki, bala mənim, gətirmişəm Çingizi, bunu işə götür. O da baxdı, mənə artıq populyar edim. Çünki bir televiziyadan 84-cü ildə artıq ayda 5 dəfə, 4 dəfə efirə çıxırdım. Kitab köşkü idi, komediyalar aləminə səyahət idi, yumoristik novellalar idi. Səhər görüşləri. Gəldim teatra, artıq ərzəni verdim, içəri işə girəndə gördüm, Mobil Əhməd o pilekanları düşür, mən qalxıram. Qadan alım, dedilər, işə girmirsən bura. Dedim ki, hə, Mobil müəllim, nə problem? Nə problem olur, sən Əhməd o, mən Əhməd o. Əmoğluyuq. O qədər ürək təmiz idi. Belə-belə bu ilə tanışdıqlarımız, sonra burada tamaşalar oynamışam, bu səhnə Allah şahid edir. Bəbirlinin kələkləri. Orada oynayırdı, mənə profesor oynayırdı, mən də orada baş roldə idi. Ondan sonra boşanaq evlənlərik, marojni, marojni, orada oynamışam oynan. Qız görüşə tələşir, qaçılmış qız. Belə-belə mən xeyli tamaşalarda oynamışam və özdə mənə hər zaman əzizləyirdi.
çox istəyirdi. Səhnəyə çıxanda o ki, tamaşaçı artıq məni sevirdi, alqışlayırdı. Putana, putana çıxdı. Alqışları görürdü və ləzzət edirdi ona. Heç vaxt onda qısqanclıq olmayıb, açıq deyim. Heç vaxt. Paxıllığı olmayıb. Çox yaxşı yadımdadır ki, o illərdə Bəhram Əliyev, bizim əməkdar artist, opera balet teatrında işləyib uzun müddət. Sonra dövlət televiziyasında işləyib. Ondan sonra yəni Bəhram Əliyev teatra gələndə təsəvvür edin mənim yadımdadır ki, bir neçə rollarını Bəhrama verdi ki, qoy oxsun. Tamaşalarda Qızıl Toy var idi. Çox yaxşı yadımdadır ki, deyir ki, Bəhram bunun öhdəsindən gələcək. Bəhram Məştəbadın öhdəsindən gələcək. İnandırmışsın ki, bu insan bütün rollarını həvalə eləyirdi və özü də oturub baxırdı ki, Bəhrama deyirdi, malacəc. Yəni, bax, belə şeyləri olub onun. Bir gün evinə getdim, yaxşı əl qabiliyyəti var idi onun, xoruyub şirməkləri var idi. Özü hazır idi, nəsə, özü həvəskar idi. Deyirdi, Nika indi gələcək birazdan, gəl bizə. O biletaj var idi, mikrorayonda orada qalırdılar. Gəldim, gördüm, qapısının üstündə yazıb, əməkdar artist Mobil Əhmədov. Özü yazıb, fırçası ilə vurmuşdu oru. Dedim, nə yaxşı bunu yazmışsan bura falan. Dedim, keçən görsün, burada yaşayıram da. Obru dövrük, cibgür dövrük, sənətkarım da. Dedi, birini də sənə üçün yazacaq. O bak yazdı, Çingiz Əhmədov aktor. Mənə götürdüm, təzəvvəs idim, vurdum onu qapının dalına, kardondan qəşək bir maraqlı bir şey yazı vurmuşdu. Onun həvəsində mən də onu vurdum. İşdən çıxan məqamlarda buradan ərzə verib çıxırdım. O mənim bir gün ərzəmi saxladı. Dedi, hara gedirsən, nəyə gedirsən, burada işdə gedən rollarım var, kim oynayacaq bu rollarla? Bir dəfə o saxladı mənə, yəni bir gün sonra artıq getdim, yəni elə bir yerə də getmədim, Dövlət Gənclər Teatrına getdim, Əməkdar İncisənət xadımı Hüseyin Ağatakiş evinə işlədim. Və ondan sonra Allah qəni-qəni rəhmət eləsin, Hacı Baba Bağırov məni yenidən bu ata ocağına dəvət elədi və orada gözəl bir söz dedi ki, o YouTube-da da var. Dedi ki, qədəş gəl teatrı, mən bilim, məndən sonra mənim tamaşalarımı oynayan aktor var, davamçım var. Həqiqətən də o bura, bəli, bura gələndən sonra özü bir neçə rolünü mənə həvalə edir. Bu teatr tarix bir teatrdır. Mən Dövlət Televiziyasında səni də salamlayıram ki, sağ olsun. Hələ bizim çox sənətkarlarımız var ki, yaddan çıxan, onları da yad eləmək lazım. Çünki bu teatr bir tarixdir, artıq mart ayında 38 il olur ki, mən bu teatrda çalışıram. Amma sevinirəm ki, böyük ustadlarla burada çalışmışam. Əzzağa Qasımov, İmamverdi Bağırov, Nəcibə Behbudova, Nəsibə xanım, Hacıbova Bağırov, Siyabuz Aslan, yəni Xanlar Muradov, Dadaş Kazımov, Sayma Zemfira xanım, Dagmara, Əli Ağa Əminoğlu, Lütfiyə Səfər, yəni burada kimlər, kimlər? Bir
ürəm elə. Sevgilimdən necə qalım qaralı. Bir baxışla yüz məlhəm eylə, bir baxışla qəlbə yüz məlhəm eylə. O vaxtı 70-li yubileydə bizim Azərbaycanımızın mərhum görkəmli bəstəkarı Vasif Adgözəlov gözəl bir söz dedi. Dedi ki, biz bəstəkarlar, Allah rəhmət eləsin, biz bəstəkarlar bilirdik ki, burada Mobil Əhmədov var, Şəfiqə Qasımov var, bəli, Lütfiyə Səfərova var. Məhz dedi, onların səsini nəzərə tutub, biz dedi, iri həcimli o operettalarda ariyalar, ariozalar, duetlər yazırdıq. Bəli, bəli. Çünki həqiqətən o lent yazılarını biz belə dinlədikdə, nəzər yetirəndə görürük ki, bəzi ariyalar hələ opera ariyaları çəkisindədir. Çox çətindir. Bəli, bəli, bəli. Və məhz o ariyaları ifa etmək üçün akademik düşüncə lazımdır. Yəni, bunu məktəbsiz ifa eləmək olmaz. Siz bayaqları gözəl dediniz ki, o danışıq. Məhz danışıb həm də ifa etmək səsi həddən ziyada yorur. Əslində, mən hər zaman qeyd edirəm ki, Çingiz müəllim, operettada çalışmaq çox çətin məsələdir. Musiqili teatr çalışmaq bir ifaçı üçün, bir baş qəhrəman, aktor üçün bəli, çox mükəmməl bir məsələdir. Maşallah, özüm burada oynamışsınız. Bəli, bizim özüm də məhz, yəni, bu neçə illər mobil müəllimin, deməli, onun bir çox həyatda arzuları var idi. İndi Nigar xanım da bu barədə danışacaq özü. Onun bir vədini mən yerinə yetirəmədim. O dedi ki, mən özüm burada 40 il solist olmuşam. Sən çalış burada 45 il ol. Taleyin qisməti elə gətirdi ki, 2010-cu ildə mən artıq buradan ayrıldım. Artıq Akademik Opera və Balet Teatrına getdim. Amma onun həyatda bir müəllim kimi o hər zaman Bülbülün adını qeyd edirdi. Hər zaman. Müəllimi ilə. Ancaq vokal təməlini burada qoydur. Bəli, bəli, bəli. O hər zaman fəxr edirdi. Bizi tanıyan insanlar hər zaman deyirdi ki, Mobil Əhmədovun nəvəsidir. Yəni, o qədər əhatələnmişdim ki, həqiqətən insan elə bilirdi ki, o kişi insanın doğma babasıdır. Yəni, o mənəvi qayğını insan o qədər hiss etməsiydi deməli. Bəli, bəli, insan o qədər hiss edirdi. İnsan o qədər hiss edirdi. Və bilirsiniz, ancaq hiss edirdi. Bəli. İnsan fərəhlənirdi. Bəli, fərəhlənirdi. Sizin simanızda, yəni, bir insan kimi, vokalist kimi, bir şəxsiyyət kimi, o özünə biri var ki, sığışdırmıyor. O özünə, yəni, sizi öz səviyyəsində görüb, öz ailəsinin üzvü kimi qiymətləndirir. Bəli, bəli, bəli. O ayrı hissiyyatdır. Ayrı hissiyyatdır, bəli. Mən bu yaxınlarda Flora xan bir film təqdim etdi, Mədəniyyət kanalında efirə yayımlandı. Ustadımın yolu ilə. Deməli, onun ifa etdiyi 8-9 operettalardan olan ariyalarını, Çingiz müəllim, mən elə bil, daha sonra davam etdirirəm, mən ifa edirəm. Maşallah. Bir Azərbaycan vətəndaşı, bir Azərbaycan mədəniyyət xadimi, dövlətə, xalqa, sadə bir evlat kimi necə xidmət eləməli isə, Mobil müəllim elə sadə də xidmət elədi. Səmimi, hər zaman o gözlərdə böyük düşüncə var idi, çox böyük fikir var idi, amma heç bir zaman hər hansısa bir insanla görüşəndə o daxilində olan o qəmini insanlara biruzə vermirdi. Bir dəfə ona sual verdim ki, mən günlərin bir günü ki, Mobil müəllim, siz hər zaman pozitivsiz də, yəni doğrudan da do major da həmişə. Deyirdim ki, Mobil müəllim, sizin bəs qəmli olan məqamlarınız olmurmu? Heç kəsə bildirmirdi onu. Hə, bildir. Dedi ki, bilirsənmi? Qazə qadan alım dirində. Qadan alım. Bilirsənmi? Mənim dedi, əhvalımın pis olması, əgər bu mənə məxsus bir şeydir, mən bunu niyə dedi, öz hisslərimi, öz emosional hisslərimi, o auramı mən kiməsə dedi, ötürməliyəm. Nigar xan, mən istərdim onun arzularından da siz daha ətraflı danışasınız. Buyurun. Əgər biz sənətdən danışırıqsa, onda
O çox istəyirdi Koroğlu operasında Koroğlu obrazını ifa etsin. Və onun bu arzusu reallaşmadı, həyata keçmədi. Və sonralar o sizdə o istedadı görüb, imkanı görəndə, səs imkanlarınızı, sizdə olan həvəsi görüb, başladı sizi hazırlaşdırmağa bu obrazı. Bəli. Sizin o dərs prosesləriniz, Koroğlu operasına hazırlaşmağınız, bunlar hamısı bizim evimizdə keçib. Yani. Hamısı mənim gözümün önündə keçib. Hətta mobil müəllim sizə vaxtilə dahi Bülbül ona bağışladığı klaveri də sizə hədiyə etdi. Bəli. Və mən sizə təşəkkür edirəm ki, artıq mənim atam həyatda olmayan bir vaxtda siz onun arzusunu həyata keçirdiniz və biz hamımız bunun şahidi olduq. Siz milli opera səhnəmizdə Koroğlu operasında Koroğlu obrazını yaratdınız. Sağ olun. Və bu tamaşa çox böyük bir uğurla keçdi. Bu premyera çox böyük bir uğurla keçdi və mən ailə üzvlərimizlə, hətta mənim əmim də Gəncədən gəldi. Biz buna bu premyerada iştirak etdik, seyr etdik. Və mən sizə yenə təşəkkür edirəm ki, siz mənim atamın adını hər zaman çox uca tutursunuz. Çox hörmət, diqqət, çox sevgi ilə yanaşırsınız onun adına və bu sizin, sizin hər bir uğurunuz o mənim atamın uğuru deməkdir. İlgər xan, bax görün, nə qədər biz bir yerdə də olmuşuq neçə illər mobil müəllimlə. Düzdür, mən vokalist olmamışam, amma aktyor vokalist gedirəm burada. Təbii ki, oxuyuram da bütün mahnıların, musiqilərin bilirsən öhdəsindən gəlirəm. Bax, mobil müəllim rəhmətlik özünə dayaq bilib, axırda bilib kim var. Bu Hacı Baba Bağırov məni bura gətirdi, öz rollarını verdi və bildi ki, ondan sonra burada dayaq kim var. 87-ci ildə mən böyük bir əməliyyat keçirdim Sovet dönəmində. İnandırım siz ki, gözümü yumdum, açdım, Mobil Əhmədovu gördüm yanımda, Axşın Səfərovu gördüm yanımda. Siz təsəvvür edin, mən deyim, evə getmirsiniz. Dedi, evi neyirik burada yox, sən demə yanımda qalıb, gecəni də qalır yanımda, səhər də durub onu görürəm. Sonra artıq biraz düzələ-düzələ gördüm ki, bu artıq 5-dən sonra gəlirdi yanıma. Hava qaralanda çıxıb gedirdi yanımdan. Bu belə insan idi. Onun nəcibliyi idi. Ona təqiq ki, onun ruhu qarşısında baş əyirəm. Çox böyük sənətkar idi. Bu teatrda rollarının öhdəsindən gəlib. Ölkəmizin teatr həyatında qaynana tamaşası böyük bir hadisəyə çevrildi. Bəli. Və o qaynana tamaşasında bir xatirəni danışmaq istəyirəm, özünün danışdığı xatirəni danışmaq istəyirəm. Dediklərinə görə deyir, o vaxtı tamaşanı qəbul eləyirdi Mədəniyyət Naziri Zakir Bağırov idi sərtirəmizə deyir o vaxtı. Bəli, deyir, tamaşaya baxdı, deyir, sonda deyir, hamımız əyləşdik. Sual deyir, birdən yarandı ki, mənim sualım bu, hər şey əladır, gözəl musiqidir. Gözəl yaradıb. Amma mənim sualım məhz Mobil Əhmədovadır. Deyir, buyurun. Deyir, hadisə harada vaid olur? Deyir, hadisə Bakıda. Deyir, Cənnət xanım haralı? Deyir, Bakılı. Bəs deyir, bu Ayaz niyə gəncə dilində danışır? Deyir, Mobil müəllim deyir, mən birə sıxıldım. Birdən deyir, Niyaz Şərifov, rejissor qayıtdı, deyir ki, olar mən bu suala mən cavab verim. Deyir, buyurun, buyurun. Dedi, mən əsərdə belə eləmişəm ki, Ayazın atası Gəncəlidir. Bu ilə də bağlayacaq. Bu ilə də mövzu bağlandı. Yəni, bilirsiniz necə, Florxan, baxırsan mobil müəllimin yaradıcılıq palitrasına, görürsən ki, Azərbaycan televiziyası və radiosunun qızıl fondunda 600-ə yaxın lent yazısı var. Bəli. Niyazi adına simfonik orkestrla zaps edib. Tofiq Əhmədov adına estrada simfonik orkestrla yazıb. Ramiz Xor kollektivi ilə, bəli, Ramiz Mustafayev ilə yazıb. Fortepiano ilə mahnı ramaslar yazıb. Bəli, bəli. Yəni, belə baxırsan ki, bu insan necə çatdırırdı və hər ayda elə gün olurdu ki, özünün də dediyinə görə, mən həm də bunu araşdırdım, elə vaxt olurdu ki, iki tamaşa olurdu bəzən sizin vaxtlarınızda da iki bəli, tamaşa, bəli, səhər bəli, axşam. Bəli, bəli. Baxırdın ki, məsəl üçün, aya 40-45 tamaşa oynayırlar. Və paralel olaraq da buna fiziki olaraq çatdırmaq mümkün deyil. Yəni, bilirsiniz, görün nə qədər məsuliyyət olub ki, görün nə qədər insanda inam olub ki, yəni həm texniki baxımından, siz bilirsiniz mən nə demək istəyirəm, səs texniki baxımından. Mən səni Qarabağara izləyib dalınca gəlmişəm. Axı, sənə dedim ki, gəlmə, mən uşaq zat deyiləm ki. Səsini kəs, uşaq deyiləm, uşaq deyiləm.
Uşaq deyilsin, amma səfiysən. Neyləmişəm yenə? Nazimin evində bir həftə gəlin qalmadın. Üstümüzə qayıtdın. İndi də başlamışsın. Cozik, mozik, cozik, mozik. Nazim aləmin biçiydi. Amma cəsarət başqa aləmdir. Öldəsəm ölər, qaldıysam qalar. Əlbəttə. Ona görə kədərlik sənə ehtiyacı var. Ax, o hansı dərin avarasıdır. Atana görə rəis olub. Səhv edirsən. O məni dəlicəsinə sevir. Elə Nazim üçün də belə deyirdin. Bilmirəm it qızı, bu üstündəki ləkəni, bu cozikdir, mozikdir, onun əlləriyle elə təmizləməlisən ki, heç ləkəsi da qalmaz. Ay, ne deyək, hala canım? Oy, mən səni xoşbaxt eləməsəm, bu dünyada bacıma nə cavab verəm? Cəmilə xanım, xahiş edirəm bura, sən mənim cəmi eləsin, nə əsla deyəm bura. Buyurun bura. Oy, səninlə bir süfrədə içdi ya, bax. Cozik sənin üçün ait görmür. Anasız uşaqdır, aydan arıb, sudan durub. Onu içirtmişsən. Cəmilə xanım, mən Naziyə qarşı elə bir ədəbsizlik eləməmişəm. Bir də mən onu sevirəm. Ah, sevirsən. Arasız, qanyaqsız sevmək olmaz. And olsun, bax, nəyə istəyirsin. And içmə, and içmə. And içmə. Yalın danışanlar həmiş and içər. Uşaq içirtmişsən, içmişsən. Buraya gəl, iyiləcəyim ağzını. Hayla. Vur! Vur! Nə oldu? Su! Su, canım, su! Buyurun, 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 su! Ne oldu? Baş edirəm. Hala bu kanyak. Ha, suyumuz gelmir. Cehenneme gelsin. Hala bu şampundu. Üstünü düzelt. Sağ ol. Gördünüz hiç bir şey olmuyor. Hiç ne olmuyor, ben de hiç ne olmuyor bu. İkiniz de demişsiniz. Sen de demişsiniz. Ben? Ben ne için ayıp olmalıyım? Mən də dəm. Mən də dəm o. Hansısa bir ışıq olur, o ışıq ışığa doğru gedirsən. Kimsə sənin sənətə sevginin, bacarığının, arzunun, can atmağının təməli olur. Mənim yadımdadır, mən balaca idim, uşaq idim. Düşünürdüm ki, hansı tərzdə oxuya bilərəm üslubda. Və necə sevilə bilərəm. Şövkət xanım gəlirdi gözümün qabağına, mənim üçün Şövkət xanım, Mobil bəy və ümumiyyətlə professional aktyorlar, biri var, əzbərləyəsən hansısa mezana, mexanika eləyəsən, biri var ki, o mezanı hər dəfə yaşayıb eləyəsən. Bax, elə aktyorlar olmasaydı, bizim sənətimiz uçurma gedərdi. Məhz o aktyorlar, belə desək, bir məktəb olur. Bəli, bir məktəb olur. Mən sizə dərin təşəkkürünü bildirirəm. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Televiziyası Mədəniyyət Qanunun birgə təşkilatçılığı ilə bizi birləşdirən mədəniyyət verilişinin bu dəfəki sayı sona çatdı. Bu dəfəki verilişimiz xalq artisti Mobil Əhmədovun 90 ili nəsr olmuşdu. Sağ olun, salamat qalın. Dedim səni mən, ey nigar, Rəna gözəlim şəmbaharım, sevdim.
katil düşmeni esir etmiş bir seni. Senden müşküldür ayrı düşmek, lakin çetindir bu görüşmek. Senden ben ayrı düştüm, senden ben hey, senden ben hey, senden ben hey, sen. Ellerim boyalı. New.